Bugün müğənni Elvin Mirzəzadənin toyudur. Olay yazır ki, sənətçi Aysel adlı xanımla ailə qurur. İfaçının toyu şəhər restoranlarının birində baş tutacaq. Məclisə şou-biznes nümayəndələri də dəvət olunub. Biz də həmin görüntüləri sizlərə təqdim edirik. Buyurun, izləyin. Səsin batıb elə. Allah subaylara qismət. Allah xoşbəxt eləsin Elvinim. Təbrik edirəm sənə əzizim. Sağ əlin bizim başımıza. Sağ qismət. Amma tarixlamsan arada deyim və tərzi açım. Ay can, ay can. Öpürəm səni qardaş. Bugün narkotikdə kimdir? Bugün iş inansın. Ha, keyə zəng edir.